Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir. Bu gün sizə geniş bir iki otaqdan ibarət həyət evi çəkib təqdim edirəm. Çəkilişə başlayaq evimizin küçəsindən. Və bura evimizin küçəsidir. Ətraf tam yaşayışdır. Evin damı şifer paket, altı zirzəmi, həyətinə və pilləkəninə ağ ağlay daş döşənib. Və yuxarıdan beton kəməri gedib. Keçək evimizin içinə. Yerləşmə yeri Masazır qəsəbəsində Lider marketdən sağ tərəfdə. Evimizin dəhlizi. Bax burada yataq otağıdır. Evimizin mətbəxi. Buradakı hamamın ayaq yolsudur. Qaz, işıq, su problemsiz. Bütün aksesuarlar qoyulub və ən əsası evimizin iri bir qonaq otağıdır. Gördüyünüz kimi qonaq otağında pəncərəsi həyətinə baxır, tam təmirlə kum sistemi çəkilib. Bir də xatırladıram, Masazır qəsəbəsində Lider marketdən sağ tərəfdə. Qiymət 45 min manatdır. Kim alsa Allah xeyir versin.